Yok, əslində müəllim bir dəfə infarkt keçirdi. Allah şəfa versin. Çox sağ ol. Dedizə bilmirəm. Çünki biz onu işıqlandırmamışıq. Bir dəfə infarkt keçirdi. Ürəyinə 3 dənə stent qoyublar. Çox sağ olsun, buradan doktorunu da salamlayıram. Bir dənə sözünüzü kəsirəm. İndi də telefon və ya zəng çatdırdın, dedi telefonu söndürüb. Söndürüb, həmişə. Hə, istəmir yəqin danışsın. Nə şey var? Baxıram amca. İnşallah, bəli. Sizcə baxır? Yəqin baxar da. Yəqin ki baxar. İnşallah növbəti dəfə biz gələndə yenə hamımız bir yerdə gələcəyik. Yəni siz indi verilişə gələndə hazırlaşırdınız da, təbii ki ailəlik üçün verilişə gedirsiniz. Və Musa müəllim bu dəfə gəlmir. Gedirik, baxarsan, dedi yaxşı. Bildi mənim verilişimə gəlirsiniz. Bəli, bəli. Musa müəllim, yeriniz görünür burada, amma çox istərdim ki, telefon bağlantısı ilə sizinlə danışaq. Çünki biz bu gün anons təqdim elədik. Bayaqdan soruşuram Fəran xanım. Hər şey qaydasında da deyir, hə. Zeyr səhətində bir də bir sual verdim. Dedi ki, nənə, səhəti ilə bağlı problem yarananda qohumlar hamısı oradaydı, hə? Kimlər? Yox, qohumları gəlməmişdi. Yox, yox, onun öz qohumları yox. Bizimkilər oradaydı, özününki yox. Hə, sizin tərəf oradaydı? Hə, bizimkilər gəlmişdi. Bildilər mi? Əlbəttə ki, bildilər. Ən birinci onlara xəbər verdim. Ən birinci. Kimə məsələn? Gəlinlərinə, mamasına. Çünki bu elə bir şeydir ki, başqa bir şey də ola bilərdi. Sonra deyərdilər ki, niyə mənə deməmsən, niyə bizə xəbər verməmsən? Ən birinci onlara xəbər verdim. Yəni o vaxtdan küsülü qalmışsınız da, hə, Tərən xanım? Yoxsa necə arada yenə yumuşalı? O vaxt ki, siz bizi çağırmışsınız. O vaxtdan, hə? Neçə illərdir də. Amma sonra mənim verişimdə indi yadıma düşdü. Musa müəllim söz verdi ki, deyəsən, anasıyla görüşə gedəcək. Nəsə, belə bir şey oldu, çoxdan da yadımda deyil bu söhbətlər. Yəni, münasibət hərədə soyuqdur. Heç istəmirəm, inansız onlardan danışmaq istəmirəm. Amma yenə də insan xəstə yatağında olanda istəyər yaxınlarında olmaq. Heç kim o. Əslində, bilirsiniz necə olmuşdu? Mən danışım da sizə. Getmişdi dostları ilə gəzməyə Qubada. Bilirlər. Yəni, bunu danışıram ona görə ki... Haçan olub Aksiyə? Birinci infarkt keçirdəndə. Haçan olub da? Bir il öncə, iki il öncə? Bir ilə yaxındı. Bir ilə yaxındı, aha. Yaxındı, bir ilə yaxın. Heç bəlkə bir il yoxdur, yox. Yoxdur bir il. Bir ilə yaxın. Orada dedilər ki, Musa infarkt keçirdib. Dedim, telefonu verin, danışım. Dedilər ki, danışa bilmir. Mən elə bildim ki, yəni hələ başqa bir şey var. Dedim, görüntünü mən yığım. Görüm heç olmasa görüntü ilə. Dedilər, görüntü işləmir. Təcili tibbi yardımı çağırmışlar. Təcili tibbi yardımı oradan çağırıb dostları aparmışdı xəstəxanaya. Rayonda. Mən onu buradan, reanimaskor deyirlər də, o içində reanimasiya, hər şey var. Mən buradan zakaz elədim, onu birbaşa rayondan. Hansı rayondan, Tərənə xan? Bakıdan zakaz elədim, özümüz getdik. Yox, məsafə o qədər uzaq deyil, yaxşı ki. Uzaq olmasa da, amma çox pis vəziyyətdə gətirdik biz bura. Reklam arası şəkilləri göstərərəm sənə. Və gəldik, çatdıq xəstəxana? Gəldik, çatdıq, bəli, sırazı anjo elədilər birinci, sonra əməliyyat elədilər, 3 dənə stent qoydular. Yəni, o zamanda qardaşının bir oğlu var, yaxşı uşaqdı o da, Bəhruz. Bəhruz gəldi yoldaşı ilə, bir dənə Bəhruz. Amma özləri bilirdilər. Yəni, bilirsən də, sən özün də hamısını tanıyırsan onların. Bir dənə sual verim sizə. Buyurun. Ümumiyyətlə, Musa müəllimin səhəti ilə bağlı belə problemlər öncədən olurdu mu? Yoxsa son dövrdə nəsə bir fikir eləyirdi? Yoxsa ki, yaşı da o qədər çox deyil? Yox, fikir eləyir deyəndə bilmirəm fikir elədiyini. İndi onu deyir eləmirəm, amma əlbəttə ki, eləyir yəqin. Əsas bir insan, yaradıcı bir insan. Elə bir şey olar ki. Ən çox nəyin fikrini eləyirdi sizcə? Həyatda onun ən çox istədiyi mənəm. Məndən çox istədiyi yoxdur. O, özü etiraf edib deyə yəni bunu. O, mənə ən çox. Onun elə bir ki, uşağın əlindən oyuncağını alarsan əsəb keçirləri. Ona ən toxunan şey mənim haqqımda danışmaqdır. Mənə, nə bilim, danışmaqdır, bəli. O şeyləri qəbul edə bilmirdi. Ən çox da elə xırda-xırda şeylərin üstündə olur da, ailədir, dalaşır. Birdən görsən mənə biri deyir ki, ay siz keçən dəfə dalaşmışdınız. Deyirəm, valla, ideal insan yoxdur. Hər bir adamın evində. Əlbəttə ailədə. Davası da, robot deyilsən ki, robot kimi yaşamaq da bir şey deyil. Kimsə desə ki, mən evimdə dalaşmıram. Deməli, onlar heç bir-birini sevmirlər, bir-birinə hörməti yoxdur. Söhbət eləmirlər ümumiyyətcə onlar. Söhbət olunan evdə hökmən, birin sən deyirsən, birin mən sözümüz çəp də gələ bilər, düz də gələ bilər. Yəni, belə. İndi siz danışdıqca, Sevgi ilk dəfədir bizim verilişimizdə qonaqdır. Düşün, çox, biraz başqa cür deyək o. Hə, qeyri-adi uşaqdır o. Necəsən, Sevgi? Tamam, başqa cür uşaqdır. Mən istəyirəm onu. Çox sağ olun. Atan səhəti ilə bağlı, yəqin ki, uşaq da o həyəcanı yaşayır. Bəli.
Allah şəfa versin. Qızlar ataya daha yaxın olurlar və Musa müəllim də ki, o qədər belə deyək də böyük qəlbli bir insandır ki, əminəm ki, o sevgisi ilə, o sevgini o qədər əhatə eləyib ki. Musa da hər şey yaxşıdır. Biraz kəm hövsələdir, kəm hövsələ. Yəni, istədiyi qədər sevgi verə bilər ailəsinə, uşağına, amma kəm hövsələdir. Adicə bir yol gedirsən, bir svetaforda bir balaca bunun qarşısına keçsin, ya pis sürsün, inarsan ona da əsəb keçirdir, ona da dəli olur. Yəni, əsəblərini cilovlaya bilmir. Tərəx hanım, indi mənim bir şey maraqlıdır. Məsələn, bu insan həyatı, insan ömrü çox dəyərlidir axı. Bəli. Mən inanmıram ki, Musa müəllim kimisə yaxınlarından görmək istəsin, özü desin ki, mən səni görmək istəyirəm və onlar da gəlməsinlər də və tanıdığımız insanlar gözəl insanlardırlar. Mən onları, indi deyir, başqasının ailəsi haqqında heç... Bilirsiniz nə demək istəyirəm? Başqasının ailəsi haqqında danışma, bu heç kim bilmir kimin ailəsi. Bəli, bəli. Bambaşqa bir şeylərdir. Başqasının ailəsinə fikir və bildirmə çox asan bir şeydir. Yox, çox belə, absolut, mən bunu... O şeyi yaşamalısan. Bu mövzulara toxunmuram. Amma indi hazırda hər kəs də bunu çox gözəl bilir, yəni... Dəyərli Azərbaycan musiqisində dəyərli isimlərdən gedir söhbət. Mən indi ad-bad çəkməyəcəm. Dərin böyük bir hörmətimiz var onlara. Onlar bilirlər nə qədər böyük bir sevgimiz var. Bilirlər. Amma sadəcə olaraq mənə bu maraqlıdır. Bir tərəfli də danışmaq istəmirəm. Onsuz da Musa müəllim indi cavab verə bilmir telefona. Dini səhəti ilə bağlı danışa bilmir. Və yaxud danışmaq istəmir. Bilmirəm. Heç bir məlumatım yoxdur. Tənə xanımın dedikləri ilə bağlı biz danışırıq efirlərdə. Amma əminəm ki, onlar bir-birlərini sarılıb, bir-birlərini qıcaqlayıb, doğmalıq, o doğma qan axıraqa. Kim mane olur ki onlara? Bildiniz nə demək istəyirəm? Bəli, bəli. Bəlkə birinci addımı ilə... Siz nə qədər addım atmaq istəmişsiniz ki, efirlərə də çağırmışsınız deyiblər, ay, o oradadırsa biz gəlmirik, biz oradayıq, o gəlməsin. Sizcə Musa müəllim istəyir? Sizcə də, yəni ən yaxın siz axı? Yox, istəmir. İstəmir, ə? Yox.